Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. İyunun 8'inde səhər saat 06:00'dan şehir halkasının əhatə etdiyi küçə ve prospektlerde nəqliyyatın hərəkətinə tətbiq edilən məhdudiyyat aradan kaldırılacak. Bu barədə Milli Azərbaycan Nəqliyyat Agentliyinin mətbuat xidmətindən məlumat verilir. Məlumatda bildirilir ki, qeyd olunan tarixdən 1, 2, 4, 5, 6, 10, 18, 31, 37, 46, 53, 61, 65, 77, 88, 125, 127, 205 və 3 nömrəli marşrut xəttlərinin hərəkət sxeminə tətbiq edilən müvəqqəti dəyişiklik də ləğv edilir. Bir daha bütün şəhər sakinlərinə məhdudiyyətlərin tətbiq edildiyi günlərdə göstərdikləri anlayış üçün təşəkkür edirik.